Dağlara qar yağıb, gedək dağlara. Gedək, ruhumuza gözəllik qataq. Qəmli fikirlərdən qurtulaq biraz. Orada ağappaq qarlara bataq. Atıb qayğıların ağır yükünü, yollanaq dağların ziyarətinə. Göyləri azman tək çiynində tutan, vurulaq dağların cəsarətinə. Dünyanın dərdini inişdə qoyaq, yüksəyə boylanaq, yoxuşa qalxaq. Barı bircə dəfə qartala dönək, göylərdən yerlərə vüqarla baxaq. Dağlara qar yağıb, gözəlliyə bax. Ağ kürkü gör ona necə yaraşır. Ətrafda sayrışan bu bəyazlıqdan bayaqdan gözümüz elə qamaşır. Dağlar qəm çəkirdi haçandan bəri. Sinəsi sitəmli qübardı onun. Nə yaxşı, axır ki kamına çatdı. Yarı yaraşığı bu qardı onun. Çoxdan həsrət idik bu mənzərəyə. Nə yaxşı, dağlara yenə qar yağıb. Bu nə möcüzədir, bu nə sehirdir. Elə bil dörd yana arzular yağıb. Beyaz çiçəklər tək bəyaz duyğular boylanır qarların içindən necə. Ülfətə, sevgiyə təşnə qəlbimiz dağlarda döyünür incədən incə. Qayanı yararaq göyə can atan bu tənha ağacı da sən dözümə bax. Gör neçə bulağın qovuşmasından yaranıb belə gür axır bu bulaq. Nə yaman kükrəyir döşdə şəlalə, nə yaman hayqırtı salıb çay yenə. Əriyən qarları səbirlə çəkir, hər vaxt olduğu tək dağlar köksünə. Necə də dayaqdır zirvə zirvəyə, qayalar nə yaman verib baş-başa. Burada hər mənzərə heyrət doğurur, dağlar möcüzədir, dağlar tamaşa. Bu sərt zirvələrin düzümü gözəl, bu ulu dağların dözümü çoxdur. Qusarın bu gözəl şah əsərinin, inanın, dünyada bənzəri yoxdur. Doyunca seyr edək bu əzəməti, gedək, ürəyimiz sevinclə dolsun. Bu gözəl dünyada nə qədər varıq, arxamız daima bu dağlar olsun.